Hal-hazırda Xırdalan filialındayıq və bu videonu çəkməkdə məqsədimiz nədir? Xırdalan filialından, Nərimanov filialından baxın, nömrələrini səhv salırlar. Biz bioda açıq şəkildə qeyd eləmişik. Bəzi hallarda müştərilər Xırdalan filialına yaxınlaşanda Nərimanova zəng vururlar və yaxud da Nərimanova gəlmək istəyəndə Xırdalana yığırlar, belə bir anlaşılmazlıq olur. Bioda açıq şəkildə hər şey qeyd olunub dostlar. Sadəcə olaraq, yəni nömrələrə WhatsApp da aktivdir, zəng də aktivdir, yığırsınız. Bura Xırdalan filialıdır və Xırdalan filialında bizim hal-hazırda 9 yarış masamız var. Ünvanımız da ki, Xırdalan mərkəzi Heydər Əliyev Parkının yaxınlığında yerləşir. Bu filialda 9 masamız var və bütün oyunlarımız aktivdir. GTA 5, Assetto Corsa, Azərbaycan serverləri var, Azilov serverləri var, Euro Truck var. Bilirsiniz ki, Azərbaycanda ən böyük yarış klubları arasında ən böyük Euro Truck xəritəsi Namazov Game Center'dadır. Yəni burada istədiyiniz ölkəyə səfər eləyə bilərsiniz. Bütün Avropa açıqdır. Ondan əlavə hansı oyunlar var? Forza Horizon var. İçərisində bütün maşınlar aktivdir. Nə istəyirsinizsə alırsınız, sürürsünüz. BeamNG Drive var, City Car Driving var. Uzun sözün qısası uşaqlar. Burada axtardığınız bütün oyunları tapa bilərsiniz. Bir dənə oyun yoxdur da Formula 1. Formula 1-dəki qısa zamanda aktiv olacaq. Nə etmək lazımdır? Gəlməmişdən qabaq rezerv etmək lazımdır.